Salam, hörmətli YouTube kanalı və Instagram izləyicilərimiz. Masazır qəsəbəsi Qurtuluş 93 yaşayış kompleksində əsas qurtuluşda 44 sahəsi 44 kvadrat metr olan iki otağa düzəldilmiş, yenicə təmirdən çıxmış, yaşayışı olmayan evimiz satışa çıxmışdı. Bu mənzilimizin koridorudur. Ayağımızın altı istep oldu, hamam tuvalet de istep oldu. İlk növbədə mən sizi mənzilimizin sanitar qoşağına tanış edeyim. Gördüyünüz kimi kifayət qədər böyük ölçülərdədir. Aksesuarlarla təmin olunub. Geniş belə bir hamamımız var. Bu bizim yataq otağımızdır. Bunu da tam bitirim içeriden ölçülərinə baxın. Kifayət qədər böyük ölçülərdir. Səhv eləmirəmsə 12 kvadrat olmalıdır. Yəni yataq dəsti rahatçılıqla yığışır, kirləşəcək. Bu isə bizim mənzilimizin qonaq otağıdır. Tam olarak görüntünü vereyim. Koridorumuz, kapılarımız bahalı boylardır. Kapılar da bahalıdır. Mətbəximiz böyük ölçüde götürülüb. Şol tağı düzeldiğin zaman öz görürsünüz. Tam vereyim. Genişdir. Ve evimizin üstünlüklerden biri odur ki, həm hündürlüyü normalidir, həm də ki evimizin qabağında digər mənzil yoxdur. Yəni, pəncərələrdən rahat hava gəlir evə. Evimiz haqqında əlavə məlumat almaqdan ötürü aşağıdakı nömrələrə zəng edib əlavə məlumat ala bilərsiniz. Buyurun, bizi izləməkdə davam edin.